Azərbaycan xalqının qadasına mən də gözümlü xalq. Allah bizim prezidentimizə can sağlığı versin, bizim halımızın bayağıdır. Nə deyə bilər? İki bala, bir ana, 2 yaşında uşağı koydular, getdilər. Halkımız sağ olsun. Biz Azərbaycanlıyıq. Bir şəkildə kızımdır, kürəkərimdir, aləm, anasıdır, yoldaşımdır mənə. Bu gözləri şəkillər. Bu şəkilləri, ailə şəkilləri, babamın ailə şəkilləri. Bunlar bu son evdə, elə balam gelin evlərinə düşür, evlərinin içinə düşür. Gecə saat 2-də, yatdıqları vaxtı gecə saat 2-də evlərinə düşür. Torpağın altından balalarımı çıxardıqlar, anasını çıxardıqlar. Uşaq da iməkliyə, iməkliyə ağlayaq. 2 yaşında uşaq çıxır. Tamam, hamısı evin altında rəhmət edir. Bir dənə 2 yaşında uşağı mal qoydular, getdilər gözdən. Nə deyim? Heç deyəm, qadanı sanıb, danışamlar. Millətimiz sağ olsun, başımız sağ olsun. Nə deyim? Qadanı zalaram. Uşağın, noyabrın 19-u, uşağın 2 yaşı tamam olacaq. Noyabrın 19-unda Nilay balamın 2 yaşı tamam olacaq. Uşaq hələ ki, yaxşı, şokdadır. Uşaq elə şokdadır. Elə ağlayır bütün günü, şokda mama papa deyir. Gecəni səhərdə Allah hamd olsun, ana ata deyə deyə yatmayın. Gedəyəm bizə, papamı çağır, mamamı çağır. Elə mi ki?